Salam, hər vaxtınız xeyir. İyun ayı ərzində miqrasiya sahəsində baş vermiş yenilikləri miqrasiya xəbərlərinin növbəti buraxılışı ilə diqqətinizə çatdırırıq. Gəlin anonslara birgə nəzər salaq. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov Türkiyə Respublikasına rəsmi səfər edib. Dövlət Miqrasiya Xidmətinin rəisi Azərbaycan Birləşmiş Ərəb Əmirlikləri Nazirlərinin təcrübə mübadiləsi forumu çərçivəsində çıxış edib. Ölkəmizdə qaçqın statusu almış şəxslərin uşaqları üçün bayram tədbiri təşkil olunub. İnsan hüquqları aylığı çərçivəsində silsilə tədbirlər keçirilib. Almatı prosesi çərçivəsində yüksək vəzifəli şəxslərin 9-cu görüşü olub. 16 iyun dünyada beynəlxalq ailə pul baratları köçürmələri günü kimi qeyd olunur. Hər il iyunun 20-sində BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı və müxtəlif tərəfdaşlarla birlikdə Dünya Qaçqınlar Gününün qeyd edilməsi prosesinə bu il Ümumdünya Səhiyyə Təşkilatı da qoşulub. İlk olaraq Dövlət Miqrasiya Xidmətinin ötən ay ərzindəki fəaliyyəti ilə bağlı məlumatlara keçid edək. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynovun rəhbərliyi etdiyi nümayəndə heyəti Türkiyənin həmkar qurumunun dəvəti ilə Ankara şəhərinə rəsmi səfər edib. Səfər çərçivəsində Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov qardaş ölkənin Daxili İşlər Naziri cənab Ali Yerlikaya ilə görüşüb. Görüşdə vətəndaşlarımızın qarşılıqlı gediş-gəlişinin daha da sadələşdirilməsi istiqamətində mühüm addımların atıldığı qeyd edilib və bu istiqamətdə tədbirlərin genişləndirilməsi barədə fikir mübadiləsi aparılıb. Daha sonra xidmət rəisi ilə Türkiyənin Daxili İşlər Nazirliyinin Miqrasiya İdarəçiliyi qurumunun rəhbəri cənab Attila Toros arasında geniş tərkibdə görüş keçirilib. Görüşdə hər iki dövlətin vətəndaşlarının müxtəlif məqsədlərlə yaşamalarının, əmək fəaliyyəti ilə məşğul olmalarının sadələşdirilməsi ilə bağlı atıla biləcək mümkün addımlar ətraflı müzakirə edilib. Görüş çərçivəsində Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında miqrasiya sahəsində əməkdaşlığa dair sazişin imzalanma mərasimi keçirilib. Səfərin ikinci günündə xidmət rəisi Türkiyənin Xarici İşlər Nazirinin müavini cənab Yasin Ekrem Serim ilə görüşüb. Sözü gedən görüşdə iki ölkə arasında miqrasiya sahəsində əməkdaşlığın cari vəziyyəti və perspektivləri ilə bağlı ətraflı fikir mübadiləsi aparılıb. Bakıda Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin və Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Nazirliyinin birgə təşkilatçılığı ilə Azərbaycan Respublikası Hökuməti ilə Birləşmiş Ərəb Əmirlikləri Hökuməti arasında hökumət təcrübələrinin mübadiləsi üzrə əməkdaşlığa dair anlaşma memorandumunun icrası çərçivəsində forum keçirilib. Forumun açılış sessiyasında çıxış edən Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov, tədbirin dövlət xidmətlərinin göstərilməsi sahəsində innovasiyalar və texnologiyaların təşviqi, bu sahədə hər iki ölkədə atılmış addımlar və təcrübə mübadiləsi gələcək əməkdaşlıq baxımından əhəmiyyətli olacağına əminliyini ifadə edib. Azərbaycanda dövlət idarəçiliyində, dövlət xidmətlərinin göstərilməsində innovasiya və yeni texnologiyalardan istifadənin prioritet istiqamətlərdən biri olduğunu vurğulayan Vüsal Hüseynov, bir pəncərə prinsipi əsasında dövlət xidmətlərinin göstərilməsinin təmin edilməsi, elektron hökumət portalı və elektron hökumət informasiya sisteminin yaradılması, dövlət qurumlarının məlumat bazalarının inteqrasiyası da daxil olmaqla bu istiqamətdə mühüm nailiyyətlər əldə edildiyini bildirib. Dövlət Miqrasiya Xidməti, Ombudsman Aparatı və Mədəniyyət Nazirliyinin birgə təşkilatçılığı ilə 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə ölkəmizdə qaçqın statusu almış şəxslərin azyaşlı uşaqları üçün bayram gəzintisi təşkil edilib. Bayram tədbiri əlamətdar günün səbəbkarlarının Azərbaycan cəmiyyətinə mədəni inteqrasiyasına və maarifləndirilməsinə töhfə vermək məqsədi ilə Qobustan Milli Tarix Bədii Qoruğunda keçirilib. Tədbirdə iştirak edən uşaqlar və onların valideynləri qoruq ərazisində yerləşən muzey və qaya üstü rəsimlərlə tanış olublar. Daha sonra uşaqlar üçün əyləncəli proqram təşkil olunub, hədiyyələr təqdim edilib. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkilinin İnsan Hüquqları aylığı çərçivəsində insan hüquqlarına və dayanıqlı inkişaf məqsədlərinə həsr olunmuş müxtəlif aktual mövzular üzrə tədbirlər keçirməklə bağlı çağırışına dəstək məqsədi ilə Dövlət Miqrasiya Xidməti tərəfindən də silsilə tədbirlər təşkil olunub. Bu istiqamətdə Naxçıvan Regional Miqrasiya Baş İdarəsi və Ağsu, Şirvan, Şəki, Lənkəran, Yevlax, Gəncə, Xaçmaz Regional Miqrasiya İdarələri tərəfindən Kürdəmir, Şirvan, Qax, Astara, Mingəçevir, Naftalan,
Xaçmaz və Naxçıvanda maarifləndirmə tədbirləri keçirilib. Tədbirlər regionlarda əcnəbi və vətəndaşlığı olmayan şəxslərin hüquqları və onların təminatı, əcnəbi və vətəndaşlığı olmayan şəxslərin hüquq və vəzifələri, tənzimlənməyən vəziyyətdə olan əcnəbi və vətəndaşlığı olmayan şəxslərin leqallaşdırılması prosedurları mövzularına həsr olunub. Tədbirlərdə Ombudsman aparatının regionlar üzrə nümayəndələri, rayon icra hakimiyyətlərinin ərazi dairələri üzrə nümayəndələri, bələdiyyələr, hüquq mühafizə orqanlarının əməkdaşları, sahibkarlar, işə götürənlər, ümum təhsil məktəblərinin direktorları, müəllim, tələbə heyəti, ictimaiyyət nümayəndələri, həmçinin əcnəbi və vətəndaşlığı olmayan şəxslər iştirak ediblər. Bakıda Mərkəzi Asiya regionunda qaçqınların müdafiəsi və beynəlxalq miqrasiya üzrə regional məşvərətçi platform olan Almatı prosesi çərçivəsində iyun ayının 25-də yüksək vəzifəli şəxslərin 9-cu görüşü keçirilib. Qeyd edək ki, Almatı prosesi 10 dövləti və 3 beynəlxalq təşkilatı özündə birləşdirir. Görüşdə prosesdə iştirak edən Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkiyə, İtaliya, Türkmənistan, Özbəkistanın səlahiyyətli nümayəndələri ilə yanaşı Beynəlxalq Miqrasiya Təşkilatının yüksək vəzifəli rəsmiləri də iştirak edib. Tədbirdə Almatı prosesi kontekstində Azərbaycanın sədrliyinin prioritetləri ilə bağlı görülmüş işlər və planlaşdırılan tədbirlər barədə məlumat verilib. Sonra tədbirin gündəliyinə uyğun olaraq Dövlət Miqrasiya Xidmətinin nümayəndəsinin Azərbaycanın Almatı prosesinə sədrliyi çərçivəsində prioritetlərin və planlaşdırılan fəaliyyətlərin icmalı, keçmişə və gələcəyə baxış mövzusunda Beynəlxalq Miqrasiya Təşkilatının Viyana Regional Ofisinin Miqrasiya, Ətraf Mühit və İqlim Dəyişikliyi üzrə regional mütəxəssisinin İqlim Dəyişikliyi kontekstində insanların mobilliyi mövzusunda çıxışları dinlənilib. Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı mübarizə tədbirləri davam etdirilib. Ümumilikdə cari ilin 6 ay ərzində qanunsuz miqrasiyaya qarşı keçirilən tədbirlər zamanı Dövlət Miqrasiya Xidməti tərəfindən 4541 əcnəbi saxlanılıb. Onların ölkə ərazisində olma və yaşama hüququ verən sənədlər olmadan qanunsuz yaşaması, ölkəyə gəlişinin bəyan edilmiş məqsədinə uyğun olmayan fəaliyyətlə məşğul olması, qanunsuz əmək fəaliyyətinə cəlb edilməsi və ya qeydiyyat ünvanı üzrə yaşamadığı müəyyənləşdirilib. Həmin dövr ərzində miqrasiya qanunvericiliyini pozan 1122 əcnəbi Azərbaycan Respublikasının hüdudlarından kənara inzibati qaydada çıxarılıb və ölkəyə girişləri qanunla müəyyən edilmiş müddətə məhdudlaşdırılıb. Digərlərinin ölkə ərazisində yaşamalarının qanuniləşdirilməsi və ya ölkəni könüllü tərk etmələri təmin olunub. Eyni zamanda ölkədə olma, yaşama, əcnəbilərin işə cəlb olunması qaydalarının pozulması və digər aidiyyatı məsələlərlə bağlı cari ilin 6 ayı ərzində ümumilikdə 9415 inzibati qərar qəbul edilib. İndi isə miqrasiya proseslərinin iştirakçıları maraqlı tərəflər üçün hazırladığımız faydalı məlumatları təqdim edirik. Azərbaycan Respublikasının ərazisində müvəqqəti yaşamaq üçün icazə ərizəçinin müraciətində göstərilən, lakin bir ildən artıq olmayan müddətə verilir və müvafiq əsas olduqda hər dəfə 2 ildən çox olmayan müddətə uzadıla bilər. Müvəqqəti yaşama icazəsinin müddətləri ilə bağlı daha ətraflı məlumat video çarxda. Sualım var. Deyə bilərsinizmi, əcnəbilərə müvəqqəti yaşamaq üçün icazə hansı müddətə verilir? Əlbəttə. Əcnəbilərə müvəqqəti yaşamaq üçün icazə ərizəçinin müraciətində göstərilən, lakin bir ildən artıq olmayan müddətə verilir və müvafiq əsas olduqda hər dəfə 2 ildən çox olmayan müddətə uzadıla bilər. Ölkə iqtisadiyyatına azı 500 min manat məbləğində investisiya qoyan əcnəbilərə və ya vətəndaşlığı olmayan şəxslərə isə müvəqqəti yaşamaq üçün icazə ərizəçinin müraciətində göstərilən, lakin 3 ildən artıq olmayan müddətə verilir. Müvafiq əsas olduqda müvəqqəti yaşamaq üçün icazə hər dəfə 3 ildən çox olmayan müddətə uzadıla bilər. Azərbaycan Respublikasında daimi yaşamaq icazəsinin alınması üçün müraciət edən əcnəbilər, ölkə qanunları ilə nəzərdə tutulmuş hüquq və vəzifələrinin, habelə dövlət dili ilə bağlı biliyinin yoxlanılması məqsədi ilə Dövlət Miqrasiya Xidməti tərəfindən müsahibə olunurlar. Xidmətin təlim-tədris mərkəzi tərəfindən həmin əcnəbilər üçün mütəmadi olaraq onlayn dərslər təşkil olunur. Həmin dərslərdə iştirak etmək istəyən şəxslərin elektron qeydiyyatı ilə bağlı ətraflı məlumat video təlimatda.
Dövlət Miqrasiya Xidməti tərəfindən təşkil edilən kurslarda iştirak etmək istəyən şəxslərin nəzərinə. Dövlət Miqrasiya Xidməti əcnəbilər üçün Azərbaycan dili, tarixi, mədəniyyəti, hüquq və vəzifələrlə bağlı onlayn kurslar təşkil edir. Kurslarda iştirak etmək istəyən şəxslər elektron qaydada müraciət edə bilərlər. Bunun üçün xidmətin rəsmi internet səhifəsindən təlim-tədris mərkəzi pəncərəsinə daxil olun. Qeydiyyat bölməsinə keçid edərək, sənədinizin növünü, nömrəsini, ad, soyad və doğum tarixinizi, vətəndaşlığınızı, elektron poçt ünvanınızı, telefon nömrənizi və müraciət etdiyiniz şəhəri müvafiq xanalara doldurun. Əvvəllər təlim kurslarında iştirakınızla bağlı sualı cavablandırıb, göndər düyməsini seçin. Xanaları doldurduqdan sonra qeyd etdiyiniz elektron poçt ünvanınızı həmin ünvana gələn bildirişə daxil olaraq təsdiqləyin. Elektron poçt ünvanına gələn növbəti bildirişlə kursun müddəti, tədris günləri və saatları, kursda iştirak qaydaları və tədris vəsaiti ilə bağlı məlumatlar, həmçinin onlayn kurslarda iştirak etmək üçün Zoom proqramının linki, nömrə və şifrə göndəriləcək. Tədris günlərində Zoom proqramına link vasitəsilə və ya nömrə və şifrəni qeyd etməklə daxil olun. Açılan kiçik pəncərədə birinci xananı seçərək onlayn dərslərdə iştirak edə bilərsiniz. Dərsə qoşularkən ad və soyadınızı qeyd etməyi unutmayın. İştirakçılara uğurlar arzulayın. İyun ayı ərzində dünyada baş verən əsas miqrasiya yeniliklərinə də nəzər salaq. Hər il iyun ayının 20-sində BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı və müxtəlif tərəfdaşlarla birlikdə Dünya Qaçqınlar Gününün qeyd edilməsi prosesinə bu il Ümumdünya Səhiyyə Təşkilatı da qoşulub. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının son qiymətləndirmələrinə görə 2023-cü ilin ortalarına qədər dünya üzrə 110 milyondan çox insan məcburi köçkün olub. Bu, əhalinin 40%-ni uşaqlar təşkil edir. Bu məcburi köçkünlərin 75%-i aşağı və orta gəlirli ölkələrdə yerləşdirilib. Ümumdünya Səhiyyə Təşkilatının qaçqınların və miqrantların sağlamlığı haqqında qlobal hesabatı, qaçqınların onlar barədə qərar qəbulu proseslərinə daxil edilməsinin vacibliyinə diqqəti çəkməklə yanaşı, qaçqınların üzləşdikləri çətinliklərlə bağlı qlobal həmrəyliyi olan ehtiyacı da xüsusi vurğuluyur. 1951-ci il Qaçqınlar Konvensiyası və onun 1967-ci il protokolu qaçqınların hüquqlarının təsbit olunduğu əsas hüquqi sənədlərdir. Qaçqın termininin vahid anlayışının verildiyi 1951-ci il konvensiyasının əsas prinsipi geri qaytarmama prinsipidir. Bu prinsipə görə qaçqın həyatına və ya azadlığına ciddi təhdidlər olan bir ölkəyə qaytarılmamalıdır. Bundan əlavə, konvensiya qaçqınlarla rəftara dair əsas standartları müəyyən edən sənəd olaraq da şəcəyləndirilə bilər. Bu standartlara məhkəmə sisteminə, təhsilə, məşğulluğa çıxış, eləcə də pasport formasında rəsmiləşdirilən qaçqının səyahət sənədi də daxil olmaqla onların sənədləşdirmələrinin təmin edilməsi daxildir. iyun dünyada beynəlxalq ailə pul baratları köçürmələri günü kimi qeyd olunur. Qeyd olunan gün ailələrini və mənşə icmalarını evlərinə göndərdikləri pullarla dəstəkləyən miqrantların ağır iş və fədakarlığını özündə ehtiva edir. Pul köçürmələri davamlı inkişaf məqsədlərinə nail olunmasında vacib rol oynayır. Bu cür köçürmələr əməkçi miqrantın ailəsi və icmasını qida ilə təmin etmək, təhsil, mənzil və tibbi xərcləri ödəmək üçün vacib bir həyat xətti təmin edir. Təcili ehtiyaclar xaricində bu vəsaitlər eyni zamanda yerli icmalara sərmayə edilə və inkişafı dəstəkləyə bilər. Köçürmə axınlarının tam potensialını istifadə etmək üçün beynəlxalq ictimaiyyət, hökumətlər və özəl sektor birlikdə işləməli və daha sürətli, təhlükəsiz və ucuz köçürmə xidmətlərini təşviq etməlidir. Beynəlxalq Miqrasiya Təşkilatının üzv dövlətləri, beynəlxalq təşkilatları və özəl sektoru miqrantlar üçün təhlükəsiz və müntəzəm maliyyə vəsaiti köçürmə imkanlarını asanlaşdırmağa və əlçatan xidmətlərlə təmin etməyə çağırır. Bugünlük bu qədər. Miqrasiya sahəsində baş verən yeniliklərlə tanış olmaq üçün bizi izləməyə davam edin. Hələlik!